Değerli kanal izleyicilerimiz, Masazır qəsəbəsində Yeni Bakı Yaşayış Kompleksinin arxa istiqamətində belə bir gözəl 2 mərtəbəli heyət evi təqdim edəcəm. Sənədlərimiz, çıxarışımız var. Qanunla notarial qayda alqı satıq olacaq. Evin heyətinə daxil oluruq. Evin üz görünüşünü göstərim. Tam təmir. Ümumi sot yarım deniş olunub. 1,5 sotdadır. Tam cütdaşla tikilib. Yəni evin düz sonuna qədər cütdaşla tikilib. Yerdən kürsülüdür. Həyətin bu hissəsini ağaç gül üçün yer nəzərdə tutulub. Zirzəmisi də var. İstərdim bu hissədən bir daha üz görünüşünü göstərim. Yeni Bakı Yaşayış Kompleksinə yaxındır. 4 nömrəli məktəbə yaxındır. Kombi çıxış xətti bu hissədədir. Həyətin ümumi görünüşünü göstərim. Bir maşın rahat şəkildə keçəcək, oturub durmağa yerdə qalır. Və bu hissədə də zirzəmisi var. Tam bir quru vəziyyətdə onun zirzəmisi var. Evin bu hissədən üz görünüşünü göstərim sizlərə. Beyaz giriş qapı ilədir. İstərdim həyəti tam şəkildə bir daha göstərim. Evimiz 4 otaqdır. Tam təmir, cütdaş və mərtəbələr arasında monolit betondur. Çox keyfiyyətli inşa olunub. Dəhlizinə daxil olmuşuq. Pləkən bu hissədə, sağ hissədə yerləşdirilib. Altı beton üstü taxta ilə işlənilib. Dəhlizin özünün ayrıca pəncərəsi var. Çox səliqəli iş görülüb. Keyfiyyətli iş görülüb. Ən əsası keyfiyyətli iş görülüb. Döşəmə laminatdır. Aşağıda birinci mərtəbədə bizdə hamam otağı var. Mətbəx və qonaq otağı var. Evin iç qapılardır. Bəyaz qapılardır. Və qonaq otağını göstərib. Tam geniş belə bir qonaq otağımız var. Təmirdəki çox gözəl, səliqəli iş görülüb, keyfiyyətli iş görülüb. Ən əsası qonaq otağımız genişdir. Pəncərəsi də birbaşa öz həyətinə baxır. Kombi çıxış xətti hər otaqda var, bu hissədə də var. Qonaq otağında o hissəsində də var. Ev qanunlu 2 mərtəbə, qanunlu 4 otaq, sənədli bir evdir. Yeni Bakı Yaşayış Kompleksinin yaxınlığındadır, 4 nömrəli məktəbə də yaxındır. Və bizim burada böyük bir mətbəximiz var. Tam təmirli, belə böyük bir mətbəxtdir. Tam geniş və işıqlı. Evin mətbəx hissəsinin arxasında da yer var. Gördüyünüz üçün pəncərəsi açıqdır. Mətbəxinə baxdıq, qonaq otağına baxdıq. İstərdim son göstərəcəyim bir hamam otağını da göstərib. Böyük bir həcmli hamam otağıdır. Tam genişdir. Lazım olsun bu hissəyə duş kabinə də qoymaq olar. Kafelləri də çox səliqəli seçilib olur. Və qalxaq ikinci mərtəbədə olan şərti göstərim və bir daha bunu vurulayım ki, pləkan alt hissəsində lazım olsa gələcəkdə şkafda yığmaq mümkündür. Yuxarı mərtəbə bizdə yataq otaqlarıdır. Tam təmirdir. İkinci mərtəbə qalxmışıq. Özünün ayrıca belə bir dəhlizi var. Eyvana çıxışı var. Dəhliz hissəsində bu yüzdə boş hissəsi var. Birbaşa öz həyətinə baxır. Yeni Bakı Yaşayış Kompleksinə yaxındır. Belə ümumi görünüşüdür. Birinci yataq otağını göstərəcəm. Belə deyək ki, uşaq otağı üçün nəzərdə tutulmuş bir otaqdır. Çox səliqəli iş görülüb. Yataq dəsi yerləşəcək rahat şəkildə. Burada bizdə belə bir digər ikinci yataq otağıdır. Tam təmir. Ev qanunu 4 otaqdır. Dəhlizdə ayrıca bu hissədə fərqli divar kağızı vurulub. Qiymətdə video gördüyünüz məlumat yerində var. Qiyməti, ilkin qiyməti, start qiyməti 105 min manata deyilir. 105 min manata deyilir. Alıcıya yerində baxandan sonra az miqdarda indirim olacaq. Naxt satılır. Bir daha təşəkkür edirəm ki, sənədlərimiz var, çıxarışımız var. Birbaşa notar üstü alqı satıq olacaq. Barter təklifi olunmasa, yəni barter olunmayacaq bu ev. İnstagram və YouTube kanalımıza da abunə olmağı unutmayın.